Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'da məktəbin sinif otağında rəzalet yaşandığı növbəti görüntü yayılıb. Baku Vez xəbər verir ki, videoda orta yaşlı müəllimin dərs zamanı şagirdlərə nəzarəti tamamilə itirdiyi görünür. Müəllim nizam intizama tabi olmayan uşaqlara qarşı ağır ifadələr səsləndirərək onlara qarşı şiddət də tədbiq edib. Amma bunun da bir xeyri olmur və sinifdəki xaos pik həddə çatır. Biabırçı görüntülərin yayıldığı sözü gedən videonu təqdim edirik.